Noyabr ayının 14-də Rusiya Prezidenti Vladimir Putin Rusiya Federasiyasının silahlı qüvvələrində əcnəbi vətəndaşların xidmət keçməsi qaydası haqqında fərman imzalayıb. Xatırladaq ki, hazırda Rusiyada 2 milyona yaxın Azərbaycanlı yaşayır. Rusiya silahlı qüvvələri isə Ukraynadakı hərbi əməliyyatı davam etdirir. Belə olan halda bu qərarın Rusiyadakı həmvətənlərimiz tərəfindən necə qarşılanması və onların taleyinə necə təsir edəcəyi ciddi müzakirə mövzusudur. Uzun illərdir Rusiyada yaşayan Azərbaycanlı jurnalist Anar Həsənov media postu açıqlamasında Putinin sözü gedən qərarının bu ölkədəki həmvətənlərimizi çox çətin bir vəziyyətə saldığını bildirib. Bu qanun məhz iki vətəndaşlığı olan Azərbaycan vətəndaşları üçün belə deyərdim çox bir acı bir sürpriz oldu. Çünki bir çox Azərbaycan vətəndaşları hesab edirlər ki, əgər onlar orduya çağırılarsa, o zaman öz Azərbaycan pasportlarından istifadə edib və bununla ordudan yayınmaqlarını legallaşdıra bilər. Yəni, bu yeni qanun əslində həmin boşluğu bir növ doldurmuş oldu. Yəni, kimsə Azərbaycan vətəndaşlığım var deyib, bu xüsusi əməliyyatdan kənarda qala bilməyəcək. Bax, bu yeni qanunda Rusiya Federasiyasında Azərbaycanlıların maraqlarını və yaxud da digər xalqların maraqlarını qoruyan hər hansı bir nüfuzlu təşkilat yoxdur ki, kimsə ona arxalanıb öz narazılığını rəhbərliyə bildirsin. Bu baxımdan ancaq Azərbaycan Respublikasının müvafiq qanunvericiliyi bu məsələyə Azərbaycanlıların xeyrinə təsir edə bilər. Belə ki, məsələn, Özbəkistan və Qırğızıstanda verilən qanuna görə, qərarlara görə, əgər Özbəkistan vətəndaşları və yaxud da Qırğızıstan vətəndaşları bu xüsusi əməliyyata Ukrayna tərəfindən və yaxud da Rusiya tərəfindən cəlb olunurlarsa, o zaman onları 10 il azadlıqdan məhrum edilə bilərlər. Azərbaycanda belə bir qanun varmı? Xəbərim yoxdur. Anar Həsənovun səsləndirdiyi suala millət vəkili Razin Rullayev isə belə cavab verib. Azərbaycan ikili vətəndaşlığı qəbul etmir. O baxımdan soydaşlarımızı bu səfərbərlikdən orduya çağırılmaqdan xilas edə bilmərik. Dediyiniz Qırğızıstan və digər ölkələrdə bu qanunvericilik varsa, təbii ki, ikili vətəndaşlıq olduğundan onlar demək öz ölkələrinə qayıda bilərlər və yaxud bir tərəfli qaydada təmsil olunduqları ikinci pasport ölkəsi onları demək ki, xilas edə bilər. İstəməzdim ki, soydaşlarımız Ukraynada həyatlarını itirsinlər. Nə üçün? Kim üçün? Niyə? Bax, bu suallara görə də mən vətəndaşlarımıza çağırış edirəm ki, müxtəlif yollarla, üsullarla səfərbər olunmaqdan çəkinsinlər. Beləliklə, 9 aydır Ukraynada müharibə aparan Rusiyanın hərbi resursları tükəndiyi kimi, insan resursları da azalmaqdadır. Ona görə də Kreml ölkədə yaşayan əcnəbi vətəndaşların belə orduya cəlb olunmasına çalışır. Mövcud vəziyyətdə Ukraynada aparılan döyüşlərdə iştirak etmək istəməyən Rusiya-Azərbaycanlılarının ümidi isə Allaha qalıb.